Salam əziz dostlar, əziz izləyicilərim. Mən bu gün sizin üçün Azərbaycan dilində video paylaşacağam. Və bu dildə video paylaşmağıma səbəb Azərbaycan dilini də inkişaf etdirmək və eyni zamanda bu proseslərdə Azərbaycandan da kütlələr əldə etməkdir və Azərbaycanlıları bu proyektləri tanımağa, DeFi projelərinə, mərkəziyyətsiz birjalara və finans proyektlərinə hər kəsi tanıtmaqdır ki, belə bir proyektlər var və bunlarla nə edə bilərik. Və bu gün sizlər üçün deor.io saytından bəhs edəcəyəm. Bu bir proyektdir, mərkəziyyətsiz network proyektidir. Oracle üzərinə odaklanan bir proyektdir. Belə ki, bu bir mərkəziyyətsiz Oracle şəbəkəsidir və Oracle'da olan problemləri, bazada olan problemlərə çözümlər gətirir və bu problemləri həll edərək mərkəziyyətsiz bir ortamda, yəni hər hansısa bir mərkəzə bağlı olmadan işlərin inkişafını təmin edir. Bu proyektlə daha yaxından tanış olmaq üçün biz bunun white paper'ına baxaq ilk növbədə və white paper'ı bizlərə bu proyekt haqqında məlumat əldə etməyə imkan yaradacaqdır. Bu Decentralized Oracle proyektinin white paper'ıdır. White paper'da nələrdən bəhs edir? Burada baxın, tanıtım bölümü var. Sonra on-chain və off-chain-dən bəhs edir. Reputasiya sistemindən bəhs edir və təhlükəsizlik məlumat aqreqatorundan bəhs edir. Və eyni zamanda təhlükəsiz Oracle nodlardan və burada demək kontraktlardan bəhs edir. Burada tanıtım bölümündə Deor proyektinin, yəni Decentralized Oracle proyektinin bizlər üçün hansı avantajları göstərəcəyindən və bizlərə proyektin hansı mərhələdə hansı işləri görəcəyindən bəhs edir. Və texnikal bölümdə isə texniki problemlər barəsində və eyni zamanda texniki baxımdan bu proyektlə bağlı məlumatları verir. On-chain var və yəni zincir üstü və zincir bağlı bir deyə bölümlər var. Burada nədir dostlar? Burada Deor proyekti ilə əlaqədar olaraq olan proseslərin mərkəziyyətsiz bir vəziyyətdə hansı bir məlumat mərkəzindən alınan məlumatların digər bir məlumat mərkəzinə ötürülməsini təmin edən aqreqator rolunu oynayır. Off-chain-də və eyni zamanda burada da təhlükəsizliyə diqqət yetirilir və eyni zamanda reputasiya sistemi ilə bu sistemdən əldə edilən demək məlumatların hansı bir güvənlik baxımından və cəmaatdan, əhalidən aldığı rəylər baxımından üstündür. Burada da biz düstur görürük. Bu düsturlar bu sistemlərin özəyidir deyə bilərik. Hansı ki, burada reputasiyan skorunun əldə edilməsindən bəhs edir. Burada da bunların nə olması haqqında məlumatlar geniş olaraq var. Və təhlükəsizlik məlumat aqreqatorundan bağlı olaraq da burada məlumatlar əldə edə bilərsiniz. Və eyni zamanda nodlar barəsində, kontraktlar barəsində əldə edirsiniz. Və Deor projesinin tokeni Deor'dur. Deor, Decentralized Oracle'ın bir tokenidir. Və bu tokenin tokenomics'ine baktığımız zaman, dağıtımına baktığımız zaman %20'si Fair Distribution'a ayrılmıştı. %20'si pool mining'e, yani havuz cisminde olan toplanan məlumatlara ve aynı zamanda tokenlara ayrılmıştır. Ve yenilikler için development için de %20 ayrılmıştır. %40'ı da vault mining'ine ayrılmıştır. Distribüsyonuna baktığımız zaman burada Oracle proyektiyle alakadar olarak off-chain'leri ve diğer Decentralized Oracle'a ait olan bölümleri görebiliriz dostlar. Və biz sistemə gələrək buradan off-chain analytics bölümünə də gələ bilərik. Burada hesaba daxil olmaq məsələsi var və bu hesaba daxil olaraq biz buradakı məlumatları görə bilərik. Deo'nun reytingini görə bilərik, assetlərini görə bilərik və burada məlumat axtarış sistemini tətbiq eləyə bilərik. Və burada Connect Wallet var. Biz bu sistemdən istifadə etmək üçün bu Connect'də daxil olmalıyıq. Connect'i vurub daxil olmalıyıq. MetaMask deyə və Wallet Connect deyə cüzdanlardan, yəni kaşloklardan istifadə edərək bir sistemə daxil ola bilərik. Sistemin sosial şəbəkələrdəki vəziyyətinə baxa bilərik. Məsələn, Twitter üzərində hansı məlumatlar var? Burada Decentralized Oracle Deor'undan əlaqədar bilgini bura yazıblar.
Burada Telegram adresi de var. Aynı zamanda staff@deor.io e-mail adresi var. Herhangi bir sualınız olduğu zaman bu zaman biz bu adreslere müracaat ederek sistemin hansı vaziyette ne olacağı barədə ve aynı zamanda sistemin çalışmağı, hansı bir yollarda əməliyyat edilməsi, qarlanıcı ve digərləri barədə məlumatlar əldə edə bilərik. Diğer projesi ilə əlaqədar olarak, projekti ilə əlaqədar olarak burada da Oracle problemlərinə gətirilən çözümlər barəsində bilgiləri əldə edə bilərik. Sonra Telegram ve Twitter'dan əlavə olarak Medium kanalı var. Medium kanalında da daxil olarak biz Dior projesi ilə əlaqədar olarak məlumatlar əldə edirik. Dior'un nə olması, Oracle hansı problemlərin həll edilməsində bağlı məlumatlar buradan əldə edə bilərik. Eyni zamanda GitHub var, GitHub məlumatları var, OKEN auditləri var, auditlərə baxa bilərik. Audit nədir dostlar? Audit bu sistemin, yəni təsdiqlənməsi ilə əlaqədar olaraqdır. Və burada digərlərinə də baxdığımız zaman, baxın burada məlumatları daha tez bir vəziyyətdə biz görə bilərik. Və Dior proyekti ilə əlaqədar olaraq məlumatların işlənmə prinsipini və digər məlumatları da burada asan bir şəkildə izləyə bilərik və məlumat əldə edə bilərik. Burada eyni zamanda white paper'ını oxuduq, məlumatları əldə etdik. Burada videosunu izləyə bilərsiniz, videosu barədə məlumatları əldə edə bilərsiniz və proyektin nə olmasını burada göstərə bilərsiniz. GitHub bildiyiniz üzərə proqramçılara aid olan bir sahədə demək olar ki, və biz də bu proqramın, Decentralized Oracle'ın istifadə elədiyi skriptləri, məlumatları və digərlərini buradan görə bilərik. Hansı məlumatlardan istifadə edir, kontraktlar nədir? Baxın, burada kontrakt adresləri var, library-si var. Library-yə girərək bu kontrakt adresi ilə əlaqədar olaraq, təsdiq ilə bağlı olaraq məlumatları da buradan işlənmiş vəziyyətdə görə bilərik. Biz bu tokenlə bağlı olaraq biz Explorer-ına gedə bilərik və Explorer-ında da biz bu smart kontraktları, yəni ağıllı sözləşməni imzalanması ilə bağlı olaraq məlumatları əldə edə bilərik. Bəli dostlar, biz hal-hazırda bu Explorer-ə daxil olduq və burada biz token-i görə bilirik, simvolunu görə bilirik, token-in Dior olduğunu. Toplamda 100 milyon Dior var və 937 hal-hazırda istifadəçisi var bunun, yəni cüzdan sahibi var. Və 5238-də transfer edilibdir. Baxın, burada da görə bilərik. Transferlərin edildiyi yerə baxdığımız zaman Uniswap'a aid olan Dior'ları buradan görə bilərik. Yəni. Burada bir çox əməliyyatlar demək olar ki, Dior üzərində gedibdir. Və burada da Dior projesi ilə, proyekti ilə bağlı olaraq da məlumatlar bu qədər. İkinci bir video edəcəyəm və ikinci videoda bu proyektin tokenini necə ala bilərik, hansı üsullarla ala bilərik, gerçəkdən bu bizim için qazanclı ola bilərmi? Bunlardan bəhs edəcəyəm. Videoyu izlediğiniz için çok teşekkür ederim hamınıza ve inşallah ki gelecek videolarımızda da daha geniş məlumatlar elde edelim ve DeFi projeleri mərkəziyyətsiz birjalar hakkında məlumatlar veririm ve finansal projeler hakkında da bilgiler elde ederek. Sağ olun, çok sağ olun. YouTube kanalıma abone olmayı unutmayın. Beğenmek, yorum etmek ve aynı zamanda diğer əməliyyatları, YouTube'a bağlı olan əməliyyatları etmekten çekinmeyin. Özünüzə yaxşı baxın, sağ olun.